Hər vaxtınız xeyir olsun, dəyərli xanımlar və cənablar, hörmətli ziyafət iştirakçıları, hər birinizi xoş gördük. Bu möhtəşəm gecədə, bu sevgi dolu, sevinç dolu bir axşamda hər birinizi ürəkdən salamlayırıq, dəyərli dostlar. Xoş gəlib, səfa gətirmişsiniz, gələn ayaqlarınız var olsun. Dəyərli dostlar, dəyərli qonaqlar, bugünkü bu möhtəşəm gecəmizin səbəbi və səbəbkarları hər birinizə bəllidir. Ama isterdim bugün bu sevgi nağlının qəhrəmanları, iki güzel Azerbaycan genci Nail Bey ve Fatime Hanım'ın toy gününde her birinize hoş ve mənalı istirahatlar arzu edeyim. Değerli dostlar, her birinizden xayiş edirəm, herkes çengel bıçaklarını bir kenara koysun. Artık bir neçə dəqiqədən sonra bu mühteşem sarayımıza gecemizin ulduzları öz qədəmlərini qoyacaq və sizlərdən bir ricamız var. Bəyimizi, gəlinimizi qarşılayarkən gürültülü alqışlarınızı onlardan əsirgəməyin. Amma ilk öncə özünüz özünüzü bir möhtəşəm alqışlarla alqışlayın dostlar. Görək bir əhvalınız necədir? Bravo! Və xanımlar və cənablar, gecəmizin davamında dünyanın ən həzin, ən kövrək sədası, insan ruhunu riqqətə gətirən bir musiqi Vağzalı sədası səslənir. Nail Bey, Fatimə xanımın şərəfinə. Bravo! Ay maşallah. Друзья, громко и радостно встречаем главных героев нашего прекрасного вечера. Nail, Fatima, будьте счастливы. Allah mübarək eləsin, deyirik, dəyərli dostlar. Allah xoşbəxt eləsin, qoşa qarılsınlar. Dəyərli Nail Bey, Fatimə xanım, sizləri salamlayırıq. Allah xoşbəxt eləsin. Bax, bir-birinizə bax, çox yaraşırsınız. Simanızdan gülüş, sevinç əksik olmasın. Bir ömür boyu xoşbəxt olasınız və bugün sizi sevənlər burada toplaşıb. Bugün sevənlərin günüdür. Bugün bütün yollar sevgidən keçir və dəyərli xanımlar, əziz bəylər, elə bir alqış istəyirəm ki, bu möhtəşəm alqış bir ömür boyu bu sevənlərin yaddaşına həkk olsun. Bir möhtəşəm alqış istəyirəm dostlar. Bravo. Eşk olsun. Və gecəmizin davamında ilk sevgi rəqsi gəlir və bugün Nailə söz vermişəm ki, onun toyunda özüm oxuyacağım. Odur ki, ilk sevgi rəqsimiz gəlir dəyərli Nail Bey və onun gözəli xanımı Fatimə xanımla. Gəlsin ilk sevgi nağılımız və sevgi nəğməmiz dəyərli cütlüyümüzün şərəfinə səslənir. Bravo. Semalara uzaksan, kölge kimi hayatıma konaksan, ışık kimi zulmetime çıraksan, neylerem sensiz, neylerem sensiz bu dünyanı. Ay ulduz kimi semalara uzaksan, uzaksan, kölge kimi hayatıma konaksan, konaksan, ışık kimi zulmetime çıraksan, neylerem sensiz, neylerem sensiz bu dünyanı. Diller geçse de sevgimin tek şahidi sen, kalbim evindi, sen onun tek sahibi sen. Ben sevmeyi bil, senden öğrendim evsizim. Duygularımın, hislerimin ünvanı sen, bu dünyada sen en sevimli insanımsan. Ben sevmeyi bil, senden öğrendim evsizim. Bravo! Möhteşem alkışlar gelsin. Gecemizin ulduzları
Nail Bey ve onun güzel hanımı Fatime Hanım. Allah hoşbəxt eləsin, eşk olsun güzel cütlüyümüzü. Bravo. Səsin qulağımda ən şirin səsdir, şirin səsdir. Qəlbin qəlbimə bağlı bir qəfəsdir, bir qəfəsdir. Bir günlük sənsizlik mənə bir ömür bəsdir. Neylərəm sənsiz, neylərəm sənsiz bu dünyanı. Tək şahiddirsən, qəlbim evindir. Sən onun tək sahibisən, mən sevməyi bil. Səndən öyrəndim, əvəzsizim. Duyğularımın, hislərimin ünvanısan, bu dünyada sən. Ən sevimli insanımsan, mən sevməyi bil. Səndən öyrəndim, əvəzsizim. Və gecəmizin davamında bir möhtəşəm vağzalı sədası səslənir. Bir daha sevənlərimizi alqışlayaq dostlar. Allah mübarək eləsin. Nail bəy, Fatimə xanım, bu gözəl gecəmizin ən gözəl cütlüyü. Buyursunlar. Məhsunların şərəfində hazırlanmış bu gözəl taxtı taca Allah mübarək eləsin deyirik. Dəyərli valideynlərimizin gözləri aydın olsun.